Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə mərkəzə yaxın sizin üçün 2 mərtəbəli 5 otaqlı qubçalı, paket qubça. Paket qubça nə deməkdir? Yəni torpağın da qubçası, evin də qubçası olan bir həyət evi ilə sizi tanış edəcəm dəyərli dostlarımız. Evimiz 5 otaqlıdır. Qiyməti də çox münasib qiymətə deyilir dəyərli izləyicilərimiz. 1 ilə 2-nin arası beton monolitdir dostlar. Bünövrəsi də betondur. Kəməri var. Aşağıdan da kəmər var, yuxarıda da kəməri var. Evimizin yan tərəfində göz çıxışı belə bir geniş yeri var. Arxasında da sizin üçün göstərəcəm. Su çənidir. Bu kombimizdir dostlar. Təbii ki, kombi şkafı yığılacaq. Dünənləri qoyulubdur. İndi hələlik korobka qoyublar. Sifariş veriblər. Dəyərli dostlar, paket qubçalıdır. Qiyməti də bu qiymətə. Yəni əlim yandı da. Əlim yandı da. Çox münasib qiymətə deyil. Bu qiymətə 5 otaqlı Binə qəsəbəsində mərkəzə yaxın ev yoxdur. Ətrafını da çəkirəm. Ətraf yaşayışdır. Buradan girişdə koridorumuzdur, qəşəng. Otaqlarımız da genişdir. Bu belə göstər. Çox qəşəng genişdir, hündürdür. Keçən indi ilk olaraq mətbəxlə sizi tanış eləyim. İstipoldur, dəyərli izləyicilərimiz. Burada istipoldur təbii ki. Burada aşağı mərtəbədə bir dənə yataq otağıdır. Bu hissədə bizim sanuzelimizdir. Asma tavan. Və aşağı mərtəbədə qonaq otağımızdır, dəyərli izləyicilərimiz. Qəşəng genişdir. İstənilən mebellərinizi rahat şəkildə yerləşdirə bilərsiniz. İpotekaya götürmək istəyənlər də, yəni yararlıdır sənəti, ipotekaya da yararlıdır. Bankla da götürə bilərsiniz. Yəni qiymət də elə böyük bir şişirtmə qiymət deyil. Həqiqətən də gözəl evdir, səliqəli evdir, keyfiyyətli evdir. Aşağı mərtəbədə bir qonaq otağı, bir zal, bir yataq otağı, bir mətbəx, bir də sanuzeldir. Yuxarı mərtəbədə isə 3 dənə yataq otağı və bir dənə sanuzel. Və dama çıxış yeri də qoyulubdur. Və ikinci mərtəbənin sanuzeli buradadır. Aksesuarlar da bir şey. Və burada bir yataq otağıdır. Yəni yataq otaqları da çox qəşəng genişdir dostlar. Yataq dəstələri istənilən ölçüdə yerləşdirə bilərsiniz. Bu da bizim ikinci yataq otağıdır. Və bizim üçüncü yataq otağıdır. Və burada bizim balkonumuzdur. Balkondan dur. Dostlar, buradan günəşli də görünür. Yeni günəşli. Sizin üçün yaxınlaşdırım. Yeni günəşli görünür. Dəyərli dostlarımız, evimizin qiyməti 135 min manata deyilir. Əlim yandı da. Təcili satılır. Qiymət münasib qiymətə deyilir. Paket qubçalı, torpağın da evin də qubçası olan bir 5 otaqlı evin çəkilişini elədik. 135 minə. İnşallah gələcək indi real alıcı ilə danışıb, razılaşıb aşağı qalmaq olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.